Xəbərlərimiz davam edir. Bazarlarda mal əti ucuzlaşıb, süd və süd məhsulları bahalaşıb. Buna səbəb iri buynuzlu heyvanlar arasında nodulyar dermatit virus xəstəliyinin qeydə alınmasıdır. Belə ki, həmin xəstəlik yayılandan sonra bazarlardan mal ətini alanların sayı, südün isə istehsalı azalıb. Bu da qiymətlərə təsirsiz ötüşməyib. Yevlax Mərkəzi Bazarından hazırlanan süjet izləyək. Yevlax Mərkəzi Bazarında hazırda mal ətinin 1 kiloqramı 7 manata satılır. Şəhər ərazisində fəaliyyət göstərən ət satışı məntəqələrində isə bu göstərici 6 manat 80 qəpik, 7 manat aralığında dəyişir. Əvvəllər isə 1 kiloqram mal ətinin qiyməti 7 manat 50 qəpik olub. Satıcılar deyirlər ki, iri buynuzlu heyvanlar arasında nodulyar dermatit virus xəstəliyinin qeydə alınması mal ətini alanların sayını azaldıb. Bu da qiymətin ucuzlaşması ilə nəticələnib. Qiymətin ucuzlaşması alıcı qabiliyyətindən əlaqədardır. Alıcı qabiliyyəti biraz zəif idi, indi yaxşıdır. Ucuzlaşıb ət biraz işləyir, gedir. Mal ətinin ucuzlaşdığı bir vaxtda süd və süd məhsulları bahalaşıb. Satıcılar deyirlər ki, nodulyar dermatit virus xəstəliyi ilə əlaqədar süd istehsalı azalıb. Bu da qiymətlərin artmasına səbəb olub. Malların xəstəliyinə görə məhsullar azdır. 30 qəpiyə, 40 qəpiyə olan qatıqlar indi 70 qəpikdir, şor 1 manat 50 qəpikdir, pendir 3 manatdır. Əvvəl pendir alırdıq 2 manata verirdi 2 manat 50 qəpiyə. İndi alırıq 2 manat 50 qəpiyə veririk 3 manata. Xatırladaq ki, bu il Mərkəzi Aran bölgəsində nodulyar dermatit virus xəstəliyinə yoluxan xeyli sayda iri buynuzlu heyvan tələf olub. Şahin Qurbanzadə, Elçin Baxşalızadə, Şaban Cəfərov, Yevlax.